Kanadanın Azərbaycanla təhdid dilində danışması olduqca yanlışdır və heç bir tərəfə uğur gətirə bilməz. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Kanadanın Xarici İşlər Naziri Melanie Joli'nin bəyanatına dair şərhində bildirilib. Vurğulanıb ki, Kanada nazirinin bölgədəki vəziyyətdən xəbərsiz şəkildə nümayiş etdirdiyi qərəzli mövqe tamamilə əsasızdır. Qeyd olunub ki, bölgədə heç bir humanitar böhran olmayan bir şəraitdə Melanie Joli tərəfindən bunun əksinin iddia edilməsi Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə açıq təhqir də verdin məməsi. Eləcə də Azərbaycanın keçmiş işğal olunmuş ərazilərindən köçkün düşmüş və Ermənistandan zor gücü ilə deportasiya olunmuş qaçqınların vəziyyəti ilə maraqlanmaması Kanada tərəfindən ölkəmizə qarşı göstərilən açıq qərəzin bariz nümunəsidir. Kanadanın Azərbaycanğa qarşı tədbir kimi sanksiya variantını istisna etməməsinə gəldikdə isə rəsmi Bakı bildirir ki, Azərbaycanla təhdid dilində danışılması olduqca yanlışdır və heç bir tərəfə uğur gətirə bilməz. Bu kimi təxribət xarakterli və gərizli bəyanatların bölgənin beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında gələcək inkişafı və tərəqqisinə maneçilikdən başqa bir şey olmadığı nəzərə alınmalıdır.